Dəyərli izləyicilərimiz, Masazır qəsəbəsində sizlərə belə 3 mərtəbə, hər bir mərtəbəsi monolit beton olan həyət evi göstərəcəm. 4 otaqlı yuxarısı, qaz, su, işıq və kanalizasiya var, sənəd kupça. Masazırda yeni Bakı Yaşayış kompleksinin arxasında yerləşir. Sayğacların hamısı var. Kanalizasiya mərkəzi və evin için göstərim sizlərə. Yuxarısı bir daha vurulum. 4 otaqdır. Keyfiyyətli tikilib sona qədər cüt daşla. Həyətin yuxarıdan ümumi ərazisini göstərirəm. Rahat şəkildə maşın keçəcək, qarajından da istifadə eləmək olur və evin içərisindəyik. Döşəmə burada qranit altı isti döşəmədir. Burada ikinci mərtəbəyə qalxan pilləkəndir. Giriş hissəsi bir daha buradan göstərim sizlərə. Tam təmir. Və qonaq otağını göstərim. Evin qiyməti əşyasız 148 min manatdır. Əşya ilə də satmaq mümkündür. Ondan bağlı əlaqə saxlayıb qiyməti öyrənə bilərsiniz. Və yaxud da ki, gəlib yerində baxıb qiyməti razılaşa bilərsiniz, əşyalı qiymətin. Amma belə əşyasız qiyməti 148 min manat. 3 mərtəbə sona qədər cüt daşla beton kolonlardan istifadə olunub. Masazır qəsəbəsi Yeni Bakı Yaşayış kompleksinin arxasında yerləşir. Pilləkənin altında belə bir boş bir ərazisi var. Burada bizdə hamam otağıdır. Tam təmir. Burada bizdə mətbəxdir. Döşəmə burada da qranit altı isti döşəmədir. Mebel yenidir. Özünün pəncərəsi var. Aşağı bu ikinci mərtəbə bizdə qonaq otağıdır, mətbəxdir, hamam otağıdır. Aşağısı tam şəkildə boşdur. Gələcəkdə alıcı istəyinə uyğun hər ərazisi bir dəyişiklik eləyə bilər. Və yuxarı mərtəbədə olan şəraitdə göstərim. Sonuncu, üçüncü mərtəbədəyik. Bir daha vurğulayım. Kupçalı evdir. 2 ədəd hamam otağı var. 2 ədəd hamam otağı var. Evin keyfiyyəti, yəni sözlə izah olunması deyil. Yəni gələn ustası ilə gəlsin, hamısı şahid olacaqdır. Bir daha vurğulayım. Evin əşyasız qiyməti 148 min manatdır. Əşyalar qala bilər əlavə ödənişlə. Burada bizdə digər yataq otağıdır, böyük yataq otağıdır. Buradan da birbaşa balkona, eyvana çıxışı var. Geniş evdir, işıqlı evdir, 3 mərtəbədir. Sənəddəki kupça. Bu da sonuncu yataq otağı. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.